3 aya ingilis dilində sərbəst danışacaqsınız. 70 yaşlı xanım bir aya ingilis dili öyrəndi. Yəqin ki, buna bənzər elanlar hər birimizin qarşısına çıxıb. Yaxşı iş tapa bilmək adına belə elanların arxasınca düşüb, kursların qapısına döyürük. Lakin normal şərtlər daxilində sıfırdan başlayaraq əcnəbi dili mənimsəmək heç də 3 aya başa gəlmir. Belə çıxır ki, kurslar insanların ehtiyacından, onların zəif nöqtəsindən məharətlə istifadə edirlər. Maraqlıdır, 3 aya ingilis dili öyrənən olubmu? Gedirik ama öyle bir şey olmur da. Böyle uzun bir müddət getmək lazım olur yanlarına. Mən başıma gəlməyib, amma rəfiqəmin başına gəlibdi. Belə bir hadisə ilə rastlaşıb. Özü intermediate səviyyəsində olmasına rəğmən onu elementary səviyyəsindən dərslərə başladıblar. Elə kurslar var ki, daha doğrusu vədlər verirlər. Amma sonrasında 6 ayın, 1 ilin sonunda, məsəl üçün, həmən insanlarda heç bir gəlişmə olmur. Filan aya, filan səviyyə gətirəcəyi deyiblər, amma olmuyor. Yəni, təbii ki, mən bunun fərqinə vardığımdan çıxmışam. Sorğudan da sezildiyi kimi, insanlar arasında yalancı kamillik vədlərindən başı çəkmişlər olub. Problemin aktuallığı, belə elanların hələ də gündəmdə qalması və qiymətlərlə maraqlanmaq üçün bəzi kurslarla əlaqə saxlayacaq. Kursla maraqlanmaq istəyirdim. Qiymət 2 fənd bir arada 100 manatda, amma tək fənd 59 manatda. Siz garanti verirsiniz mi? Mən 6 ay ərzində ingilis dilini tam şəkildə öyrənəcəm. Bəli, veririk. Narahat olmayın. 4 nəfərlik qrupda 1 nəfərin qiyməti 400 manatdır. 2 nəfərlik qrupda 1 nəfərin qiyməti 600 manatdır. Fərdi 1000 manatdır. Danışığımda 100% garanti veririm. Yəni, mənim götürmə əgər yaxşı deyilsə, 1 ay ərzində nətər garanti edirsiniz onu? Girin, baxın. 74 yaşında adam əgər danışırsa, siz də danışırsınız. 100% nədir, nədir? Həftədə 3 dəfə 90 dəqiqə olan qruplar var, bir də həftədə 2 dəfə 90 dəqiqə olan qruplar var. Ödənişlər 2 dəfə olarsa 65 manat olur, 3 dəfə olarsa 85 manat olur. Bir də bu dərslərə, bu ödənişə daxildir, conversation qruplarda iştirak etmək xarici müəllimlər. Rus dili dərsləri isə həftədə yenə həftədə 2 dəfə 90 dəqiqə olan qruplar var, 3 dəfə 90 dəqiqə. Onlar da 2 dəfə 90 dəqiqə olanlar 55 manatdır, 3 dəfə olanlar 75. 6 aya 3 səviyyə keçə bilərsiniz. Mövzu ilə bağlı təhsil ekspertləri ilə də həmsöhbət olduq. Onlar kurslardakı ən böyük yanlışlığı tədris proqramı və müddətində görürlər. Qarşımızdakı insanın öyrənməsinə görə bu proses həm uzanır, həm qısalır. Sizə müddət lazımdırsa, normal öyrənməsi olan bir şəxslə gedirsə, hansı ki, vaxtilə təhsil alıb, hazırda kitab oxuması ilə məşğuldursa, bir kitab 2 aya bitirmək olur. Müəyyən qədər bir artıq bir levelı bitirə bilirsiniz. Bu səviyyə amma şəxsin heç vaxt kitab oxumuyub, heç vaxt dərs eləməyibsə, birdən-birə dil öyrənməyə başlayırsa, bu artıq 3-4 ayda gəlib çata bilir bir level üçün. Bəzən xarici dildə kiminsə yaxşı danışması hələ onun biliklərinin qaydada olması demək deyil. Frəngiz İbrahimovanın sözlərinə görə mükəmməl ingiliscə danışan, hətta videosu olan tələbələrin test imtahanları sıfır nəticəli olub. Odur ki, əzbərçi videolara aldanmaq olmaz. Bəzən olur ki, tələbə 4-5 ay və yaxud da 6 il, 3 il belə rastlaşdığı misallar olub ki, digər kurslara və yaxud da digər müəllim yanlarına gediblər. Amma gəldiklərinə baxırsan ki, heç bir dil səviyyəsi yoxdur. Amma videoları var ki, onlar çox qəşə ingilis dilində danışırlar və yaxud hər hansı bir rus dilində danışırlar. Amma baxırsan ki, alt yapı heç nə yoxdur. Bu hansı halda baş verir? Tələbəyə cümlələr əzbərlədilir və artıq onu əzbərlədiyi formada deyir. Bu da elə düşünür ki, mən həqiqətən ingilis dilini bilirəm və qıraqdan bizim üçün də reklam olduğu üçün cəlb edici olur. Baxırıq ki, bu adam nə qəşə ingilis dilinə danışır, amma biz özümüz tanış olduqda, biz çünki elə tələbələrlə çox rastlaşırıq. Gördüyümüzdə alt yapı ən azı, belə deyək, A level-ı, B level-ı yoxdur, heç bir şey yoxdur. Sadəcə cümlə əzbərlədilib danışdırılır. Bəzən xarici dilə daha tez və yaxşı yiyələnmək istəyənlər əcnəbi müəllimlərə müraciət edirlər. Lakin bu, hamı üçün yararlı üsul sayılmır. Əgər belə deyək, sıfır bir səviyyəsindəsinizsə, siz hər hansı bir belə deyək, universitet, məktəb oxumusunuzsa, xarici dilli bir müəllimlə işləməyiniz çətin olacaq. Çünki sizə o, sizin bildiyiniz dildə yöntəm və yol göstərə bilməyəcək. Amma ingilis dili müəyyən bir səviyyəyə gəldikdən sonra siz mütləq şəkildə xarici dilli, yəni həmin şəxslə dil öyrəndikdə bu sizi yuxarı səviyyəyə qaldıracaq. Ümumiyyətlə, təhsil ekspertlərinin ortaq mövqeyi ondan ibarətdir ki, kurslarda tələbələrlə yanaşı pedagogların da bilik səviyyələri yoxlanılmalıdır. Sonda qeyd edək ki, hər bir ölkənin mənsub olduğu dil qrupuna yaxın dillər öyrənmək asan və qısa müddətli ola bilər. Amma fərqli söz lüğəti və qrammatikası olan xarici dilləri ilkin və normal baza olmadan öyrənmək 3 ayın işi deyil. Sümbül Hüseynova, Həzrət Bayramlı, Tural Əlizadə, APA TV.